9-cu sinif olimpiadalarına düşən maraqlı bir üçbucaq sualının həllinə baxaq. Bizə bir üçbucaq verilib və bu üçbucaq MNP üçbucağıdır. N bucağının təm böləni verilib, yəni N bucağının təm böləni çəkməliyik. Təm bölən 1-2 bucağı yarıya bölür və tərəfi də 28-12 nisbətində bölür. MN ilə NP, yəni bu hissə ilə bu hissənin fərqini bizə 18 verib və perimetr MNP üçbucağının perimetrini soruşur. İndi mən MN tərəfini A deyirəm, MP tərəfini isə B deyirəm və bizə A çıxaq B-ni 18 olaraq verib və burada da A-nın 28-ə nisbəti B-nin 12-yə nisbətidir. 4-ə ixtisar eləsək 7-nin 3-ə, deməli 3A 7B-dir və buradan A 7K, B isə 3K-dır. Bunu gətirib burada yerinə qoyuruq. 7K-nın 3K-nın fərqi 4K-dır, 18-dir. Hər tərəfi 2-yə ixtisar eləsək 2K 9-dur. 2K 9-dur və perimetr istəyir. Perimetrdə 7K-nın 3K-nın cəmi 10K, üzərinə gəlinsin 28 və 12-nin cəmi 40-dır. 2K 9-dursa, deməli 10K-nın 5 misli olacaq 45 və 40-ın cəmi də bizə 85 verir. Deməli perimetrimiz 85 sm olmuş olur.